5 xəstəliyin səbəbkarı telefonunuzdur. Müasir gadgetlər, istər televiziya, istər telefon, planşet sizin orqan və beyninizə mənfi təsir edir. Medsinaz hazırda yaranmasında məhz telefonun böyük rol oynadığı xəstəlikləri araşdırıb. Onu həmçinin bilək sindromu da adlandırırlar. Ovucda, biləkdə sümüklə bağlar arasında sinir kanalının sıxılmasıdır. Son zamanlar geniş yayılıb, gənclərdə rast gəlinir. Əlin bilək üstü, ovuc hissəsi qıc olur, keyir, ağrıyır. Əldə çeçilədən başqa bütün barmaqlar ağrıyır. Getdikcə proses dərinləşir, insan kompüterdə və ya telefonda yazı yaza bilmir, işləyə bilmir. Sinirin ətrafı iltihablaşır. Alimlər sübut edib ki, uzun müddət, gündə məsələn 8-9 saat klaviaturada, telefonda yazı yazanlarda bu sindrom yaranır. Əgər bu simptomlar varsa, ağrı kəsici, mazlar və s. ilə vaxt itirməyin. Nevroloq və ya ağrı mütəxəssisinə müraciət edin. Əgər ilk başdan müalicə etsəniz, əməliyyatdan yan qaça bilərsiniz. Bir müddət həmin əlinizdə şina taxıla bilər və siz kompüter, telefona fasilə verməlisiniz. Bu sindrom monitora gündə 3 saatdan artıq fasiləsiz baxanlarda yaranır. Göz bəbəkləri daralıb bir nöqtəyə baxır. Uzağa baxmağı sanki yadırğıyır, yorulur. Qırpma hərəkətləri azalır. Nəticədə gözlər ağrıyır, qızarır, quruyur, boyun və başa ağrı verir. Göz yaşı kanalı da quruya bilər. Eləcə də müalicə almadıqda simptomlar dərinləşib başqa göz xəstəliklərinə yol açır. Kompüterlə iş zamanı 2 saatdan 1-20 dəqiqə fasilə verməli, göz quruluğuna qarşı damcılar almalı. Uzağa baxıb tez-tez göz məşqləri edin. İldə bir dəfə oftalmoloq müalicəsindən keçin. Qulaqçıqlar real təhlükə mənbəyidir. Bütün zəngləri də qulaqçıqla qəbul etmək eşitmə aparatını sıradan çıxarır. Gündə 85 desibeldən yuxarı küy qulaq içində olan xüsusi tükləri zədələyir. Nəticədə beyinlə qulaq arasında səs mübadiləsi pozulur. Müasir qulaqçıqlar maksimum 105 desibel yüksəkliyə hesablanıb. 5 dəqiqə bu səs kifayətdir ki, eşitmə zəifləsin. Qulaqçıqdan fasilələrlə istifadə edin. Çalışın ən keyfiyyətli, standartlara cavab verən qulaqçıq alın. Qulaqçığa çox səs verməyin, eşitmədə zəiflik olan kimi lor həkiminə gedin. %95 insanlar mütləq yuxudan əvvəl smartfonda vaxt keçirir. Smartfonun ekranından gələn mavi ışıq melatonin hormonunun sintezini pozur, beynin yuxuya getmə prosesini əngəlləyir, insanın bioloji ritmlərini pozur. Beyin bir neçə müddət oyaq qalır, yuxuya gedə bilmir. Sürətli yuxu fazası pozulur, hormonal balans dincəlmir, insan yuxudan doymadan oyanır. Yatmazdan 2 saat əvvələ kimi telefondan uzaq durun. Heç olmasa yarım saat. Nəsə baş qatmaq istəyirsinizsə, kitab oxuyun. Əgər heç ayrıla bilmirsinizsə, onda telefonda qiraət rejimi qoyun. O, mavi ışığı bloklayacaq. Hesablanıb ki, bir insan telefonu hər 12-13 dəqiqədən bir gündə 80-90 dəfə yoxlayır. Telefon müxtəlif səthlərə qoyulur, əllər toxunur. Telefonun səthində 10 milyona yaxın bakteriya toplaşır. Beləliklə, öz telefonunuz ən çirkli əşyaya, təhlükəli bakteriya mənbəyinə çevrilir. Araşdırmalar göstərir ki, telefonda stafilokok, bağırsaq infeksiyaları, sneqnoy çöpü, ağciyər bakteriyaları ola bilər. Telefonu xüsusi təmizləmə prosedurundan keçirməli. Bunun üçün xüsusi xidmətlər və xüsusi mikrofibrli parçalar var. Əllərinizi isə hər gün sabunla ən azı 12 dəfə yuyun.